Mərkəzi yola yaxın məsafədə yeni bir Kupçalı çox gözəl həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi Kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Kommunal və kombi xətləri çəkilib, yolu asfaltdır, kanalizasiya sistemi mərkəzidir. Evin dörd bir tərəfinə keçid mümkündür. Həyətdə ağac və güllər dəkilib. Həyət qapısı jalüz qapıdır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Məhəmmədi qəsəbəsinin giriş hissəsindədir. Yaşayış binalarına və Məhəmmədi dairəsinə çox yaxın məsafədədir. Həyətə girişdə sol tərəfdə besedqası da var. Qeyd etdiyim kimi evin dörd bir tərəfinə də keçid mümkündür. Müasir proyektlə inşa olunub, sənədlər də tam qaydasındadır. Əsas yolun kənarında yerləşir. Daxil olduq evə, tavan hündürlüyü 320-dir. Bütün ev istipoldur. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir yataq otağı. İkinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istipoldur, tavanı dartma tavandır. Və girişdə sol tərəfdə isə qonaq otağı. 4-ün 650-yə inşa olunub qonaq otağı. Evin yerləşmə yeri Məhəmmədi dairəsinə çox yaxın məsafədədir. 2,2 sotda 4 otaqdır, sənəd Kupçadır. Qiyməti 148.000 manat. Qiyməti yenidən qeyd edim, 148.000 manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.